ailə quran, ailə qurmağa hazırlaşan gənclər üçün valideynləri qızıl alış-verişinə çıxırlar. Qızıl alarkən nəyə fikir vermək lazım? Keyfiyyətlisini saxtasından necə ayırmaq lazım? Bir də ikinci əl qızılı geri qaytararkən qiymət nə qədər aşağı düşür? Bütün bu suallar ətrafında bizim Gülnarə əməkdaşın bir sujet hazırlayıb. Bəli, əslində ola bilər ki, sən qızıl suyuna çəkilib tam qızıl deyil. Amma bunu biri var deyəsən o alan adama ki, aldatmayasan, bəli, bu, o qiymətlik bir şey deyil. Yəni. Bir də var ki, gedirsən, o qədər pulu verirsən, alırsan, gətirib görürsən ki, yoxdur belə bir şey. Yəni sadəcə qızıl suyuna çəkilib. Belə şey olmaz axı, adamı aldatmaq olmaz. O eşək ətinin mal əti adıyla satmaqla nə fərqi var ki bunun? Həm alıcılar, həm də satıcılar danışıblar. Baxaq, məlumatlı olaq. Qızıl bazarlarında vitrinləri müxtəlif çeşidli qızıl zinət əşyaları bəzəyir. Bəs alıcılar daha çox hansı qızılı almağa üstünlük verirlər? Təbii ki, ərəb qızıllarına. 916 qrup. 750-yə üstünlük verirəm. Daha yaxşıdır, kalitəlidir. Əslində mən 585 sevirəm, 750 heç vaxt almıram, italyan qızılı almıram. 585 elə həmişə normal qızıldır. Türkiyədən gəlmə malları müştəri bu dəqiqə daha çox alır. Bizim yerli malları çox zəif bilirlər onlar, almırlar. Türkiyədən gəlmə malları, italyan mallarını daha çox önəm verir. Bəs alıcılar qızılın saxta olub-olmadığını, üzərində göstərilən əyarın doğru olduğunu necə müəyyən edirlər? Valla indi o baxır o satanın öz insafına. Eləsi var alladır, eləsi var düzünə satır. Başqa yerdə yoxladır, öyrənmək olur ki, düzdür, təmizdir yoxsa qızıl suyuna salınmışdı. Aparatlar çıxıb da indi, qızılı yoxlayan aparatlar. Onlarla yoxlanış aparırlar. Gedib yoxlatdırmam, mənə alalım, gedim. Satıcılar xüsusi daş vasitəsilə qızılın həqiqi və ya saxta olduğunun aşkar edildiyini bildirirlər. Hər bir qızılın özünün suyu var. Həmin daşın üzə qızıl yaxılır, çəkildikdən sonra həmin yağdan yoxlanır. Əgər yandırırsa, aşağı ayardır, ümumiyyətlə həmin rəngi aparırsa qızıl deyil, olduğu kimi qalırsa həmin ayara cavab verir. Adətən saxta qızıl həqiqi qızıldan daha solğun rəngdə olur və yaxud da daha parlaq rəngdə olur. Həqiqi qızıl ilk növbədə maqnitə cəlb olunur. Maqnitə cəlb olursa, bu demək ki, həmin qızıl saxtadır. Bundan əlavə, sıxlıq ölçən cihazlar var. Məsələn, həqiqi qızılın sıxlığı 19.3 qram bölünsün kub santimetrdir. Qızıl zinət əşyasını keramikadan olan piltənin üzərinə sürtmək mümkündür ki, onda da qızılın həqiqiliyi üzə çıxır. Həqiqi qızıl keramikanın üstündə qızıl rəngdə iz buraxır. Saxta qızıl qara rəngdə iz buraxır. Alıcılar qızıl zinət əşyalarını yüksək qiymətə əldə etsələr də, satıldıqda satıcılar tərəfindən ucuz qiymətə alındığını bildirirlər. Məsəl üçün, biz alırıq bir dənə üzüyü 200 manata, satanda onu yarı-bayarı 100-ə satırıq. Onu 150-yə satmaq olmur, 180-ə satmaq olmur. Alanda öldürürlər, satanda qaldırırlar. Ən ucuz qiymətdə hardasa 75-lə, 74-lə belə satmışıq. Satıcılar isə qızılın alış qiymətinin aşağı olmasını qızılın lom qiymətinin ucuz olması ilə əsaslandırırlar. Biri var lomdur, yəni bu artıq əzilmiş, əyilmiş, yəni satışa yararsız bir maldır. Biri də var ki, satışa yararlıdır. Satışa yararlı olanda məcburən biz onu biraz artıq qiymətə götürürük. Amma satışa yararsız olanda ərinməyə gedəndə təbii ki, 72-73 manatla götürürük. Zərgər Əli Hüseynovun sözlərinə görə satış zamanı zinət əşyasının qiymətinə qızılın sadəcə metalla dəyəri deyil, zərgərli işlərinin, dizaynın və brendin qiyməti də əlavə edilir. Lakin bu zinət əşyalarını geri alanda yalnız qızılın əyarlıq dərəcəsi nəzərə alınır, dizayn və digər əlavə dəyərlər qiymətə daxil olunur. Zərgərlər qızıl zinət əşyalarının hazırlanması və satışı ilə bağlı olan xərcləri nəzərə alaraq qiymət müəyyən edirlər. Bu xərclər alıcıya məhsul satıldıqda əlavə edilir, məhsul geri alındıqda isə artıq yalnız əyarlıq dərəcəsi təklif olunur. Zərgərin sözlərinə görə qızılın qiymətinə təsir edən amillər əyarı, çəkisi, firması, istehsal ölkəsi və üzərindəki işləmələrdir. Belə, aparatla müəyyən edilir. Bu satmaq, dəyişməkdir, həqiqətən çox ciddi problemdir. Mən də bir dəfə istədim, gördüm, elə müftə alırlarmış kimi. Bir də o brilliant məsələsi var da, bilirsiniz, alanda deyil, tərifləyirlər, ay belə brilliant, elə brilliant, gedirsən sonrasa deyir, yox, biz qaşları nəzərə almırıq, ancaq qızılın xalis çəkisi. Aha. Daha bilmirəm, onu brilliant adıyla bizə sırayırlar. Nə olur, nə baş verir?
Brilliant məsələsində də diqqətli olmaqda fayda var. Əsəl məsələ bir şey deyim belə... ki, istənilən məhsul ikinci əl kimi geri qaytaranda mağazaya da... Amma o qədər fərq olmamalıdır. 2500-lük qızıl aparırsan, deyir sənə 800 manat verirəm. O, nə oldu da? Adi bir telefon belə, mağazadan aldım var ha, 5 dəqiqə sonra geri qayıtdınsa o qiymət deyil. 5 dəqiqə sonra heç maşına minmədən geri gətdinsə, artıq o sən mağazadan çıxıbsa dəyər itirir. Yəni belə bir yazılmamış qayda var da belə deyil. İnsafsızlıq eləyirlər bəzi. İnsafsızcası da olmaz əlbəttə ki.